Avropalı missiyanın Ermənistanla səfəri ərəfəsində qərbdəki havaadarların dəsteyini qazanacağını düşünən Nikol Paşinyanın bu konfransdan da əli boş qayıtdığını. İrəvanın sülh prosesi üçün irəli sürdüyü arqumentlərin beynəlxalq səviyyədə qəbul edilmədiyini açıq şəkildə bildirirlər. Bir sözlə Paşinyan 2-ci Münx lokautu ilə üzləşdi. Birinci dəfə 2020-ci il fevralın 15-də prezident İlham Əliyevlə üz-üzə oturan baş nazirin diplomatik siyasi karyerasına necə zərbə dəydiyini bu günlərincə Azərbaycanda, hətta Ermənistanda və dünyada kimsə unutmur. Dərnaq arası Dağlı Qaraqov ordusunun 80%-ni Ermənistan vətəndaşları təşkil edir. Bu həqiqətdir. Bəlkə 80%-dən daha çoxdur. Buna görə Dağlı Qaraqov ordusu anlayışı yoxdur. Dağlı Qaraqov Respublikası anlayışı yoxdur. Müzakirənin yalnız iki tərəfi var: Ermənistan və Azərbaycan. Bəli, 3 il bundan öncə baş tutan ilk debatda prezident İlham Əliyev dünyanın gözü qarşısında Paşinyanın tarixi faktlar, siyasi və beynəlxalq hüquqi sənədlərə əsaslanan tutarlı arqumentlərlə yerində oturtdu. Baş nazirin məntiqsiz və savatsız şərtlərə konseptual cavablar verdi. Həm tarixi həqiqətlərin, həm də beynəlxalq hüququn Azərbaycanın tərəfində olduğunu sübuta etirdi. Məs 2020-ci ilin 15 fevralında prezident İlham Əliyev Ermənistan və dünya erməni lobbisinin uzun illər apardığı təbliğat kampaniyasını darmadağın etdi və məs Münixdə B3 qələbəyə gedən zəfər yolunun başlanğıcı qoyuldu. Armenian people self-declared. Erməni xalqı öz müqəddəranını artıq təyin edib. Onların Erməni dövləti var. Mənim məsləhətim belə olacaq ki, onlar ikinci dəfə öz müqəddəranını təyin etmək üçün yer kürəsində başqa yer tapsınlar. Azərbaycanda yox. Böyük Tiqranın dövründə bizim regionda yalnız 2 millət var idi. Ermənilər və Gürcülər. Ermənlər və Ermənlər Bir sözlə tarixdən dərs çıxarmaq lazımdır. Hələ 3 il bundan öncə Azərbaycan prezidenti ilə debata girməyə cəsarət edən Paşinyanın aldığı baş gecəlləndirici zərbələr ölkəmizin Qarabağ məsələsindəki mövqeyini gücləndirməklə bərabər informasiya siyasəti sayəsində də üstünlüyümüzü təmin etdi. Və bu gün Ermənistan məğlub olsa da təkrarən Azərbaycana qarşı iddialar qaldırır. Postmuharibə reallıqları ilə barışmadığını açıq şəkildə göstərir. 2020-ci il 10 noyabr təslim aktının şərtlərini yerinə yetirməkdən boyun qaçırır. Baş nazir növbəti Münxən platformasında artıq müharibənin nəticələrini təftiş etməyə çalışaraq regional əməkdaşlığa niyə mane olduqlarını əsaslandırmağa cəhd göstərdi. Ancaq dünya bu tezisləri, erməni yalanlarını, erməni ağıllarını artıq qəbul etmir. Bunu anlamağın vaxtıdır Paşinyan. Amma bu gün Ermənilər və yaxud da baş nazir Nikol Paşinyan nə edir? Onlar Qarabağ mövzusunda histerikalarını davam ettirməyi reputasiyalarını qorumaq kimi düşünürlər. Sizin reputasiyanız ümumiyyətlə olubmu? Reputasiyam varma Paşinyan. 3 il öncəki debatta savatsız, dilettant davranışların, dil bilməməzdlikdən çaşmaların, eləcə də tarixi məlumatsızlıqdan uydurduğun yalanların səni hansı duruma düşürdüyünü Yəqin ki, hələ də yaxşı xatırlayırsan. Sənin xatırlamasında geniş publika kifayət qədər yaxşı xatırlayır. Was negotiating with uh, with uh, Pompey, Roman uh, Roman um uh a uh, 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 400 year before Christ, Caucasian Bureau decided to a uh, uh, Karabakh To be a part of Azerbaijan, as speaking on the was was was.